Səməd Vurğun, ananın öyüdü. Geyib əsgər paltarını silahlandı qəhrəman. Onun polad sinəsinə sığışmadı ürəyi. Dayan, deyib yaxın gəldi öpdü ana alnından. Yay gününün xoş səhəri, bir də dağlar küləyi. Ana, getdim, salamat qal deyib öpdü qarını. Ana yigid balasına açdı öz qollarını. Üz gözündən öpə-öpə bağrına bastı onu. Ana yurdum bu qəhrəman, bu namuslu. Dedi, oğlum, göz bəbəyim, sən ey ömür çiçəyim, tarixlərin şahididir mənim bu ağ bir çəyim. Görürəm ki, qəhrəmansan, sənə halaldır südüm, qulağında yaxşı qalsın mənim sənə öydüm. Biz sənsiz də dolanarıq, uğur olsun yoluna. Qılıncını çalan zaman qüvvət gəlsin qoluna. Sən düşmənin qabağında git tərpən vüqarla, tüfəngini təmiz saxla, atını da tumarla. Öz yerində olsun gərək igidin yar yarağı, hər gün yeni bir zəfərlə gəlsin onun sorağı. İgid balam, hərçən ki öz ananam mən sənin, çörəyi ilə böyümsən bizim ana vətənin. Payız vaxtı baxçamızın heyvaları dayəndə, şaftallar şirələnib budağını əyəndə, göndərərəm sovqatını, sənin də öz payını. Sən də artır öz əlinlə zəfərlərin payını. Get, düşmənin qabağında gin tərpən vüqarla, tüfəngini təmiz saxla, atını da tumarla. Əsgər artıq yola düşdü, dağ tərpəndi yerindən. Günəş yaydı şöyləsini vətənin göylərindən. Ana baxdı öz oğluna, su da səhvdi dalınca, şair qəlbi bu səhnədən ilhamını alınca, yaşa dedi, ey qəhrəman, yaşa dedi, ey vətən. Sonra şair dodaqları öpdü ana əlini.